Azərbaycanın rayonlarında iyunun 23-ü gündüzüdək bəzi yerlərdə fasilələrlə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bu barədə News 365 Azam Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, ayrı-ayrı yerlərdə Daşkəsən, Gedəbəy, Gəncə, Qazax, Qarabağ və Şərqi Zəngəzur, Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Mərkəzi Aran, Naxçıvan Muxtar Respublikası, Lənkəran, Astara yağıntıların intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi arabir saniyədə 15-20 metr, 21-də bəzi dağlıq və dağətəyi rayonlarda arabir saniyədə 25-30 metrədək güclənəcək. Çaylarda sulluğun artacağı, böyük və kiçik Qafqazın ərazisindən axan bəzi çaylardan qısa müddətdə daşqın və sel keçəcəyi gözlənilir.